Assalamu alaykum, suyumlik dostlar. Muş vaqtınla xayirlik bolsun. Tövəndə huzurunlağa Bovam etqan hikmətlər deyən kitabdın Aqıl həmmini bəlgiləyəlməydu namlıq hikayini huzurunlağa sunumuz. Aqıl həmmini bəlgiləyəlməydu. Burunlu burunası da üç dost ötkən işkən. Mal dünyası yox bolsunu, köngülləri şat işkən. Küllərinə bir də Bu üç dost aql parasət, işçallıq, təqdir üstüdə talışıb qapdı. Mən aql parasət kişini mən. Çünki o bolsula həmin qılğılı buludu. Dəbdu birincisi. Mən işçallıq kişini mən. Aql parasət iş əmgəkdən kiludu. Dəbdu işkincisi. Mən təqdir kişini mən. Təqdir həmin bəlgiləydu. Dəbdu üçüncisi. Üçeylən, minin toğra, dəb talışıb, bir-biridən yamanlaşıb, ahiri patişahının aldığı beribdi də, əhvalını bayan qıbdu və kimnin toğru iş gəldikigə adıllıq bilən hüküm çıxırışını ıltımaz qıbdu. Patişah bir dəm sükütdə oldurğandın ki, üçünlər ət digəndə şəhərinin kün pütüşüdiki tağ öngürgü beyrinlər. Bir apqor sudun başqa iş nərsə almanla. Üçüncü günü ət digəndə orduq kilib məndin cavab ilanla, dəbdu. Üç doz patişah bilən xoşlaşıb ordudan çıxıbdu. Ətisi ət digəndə öngür aldığı beribdu. Yasavullar üç dozunu öngürgü solab ağzını itibdu. Patişahının məxsidini düşünəlməgən üç doz ğın qılalmay yetişibdu. Bir gün tamaq yemək açlıqdan qorsaqlar tartışıb öləy dəb qapdı. Bir-birigi tapı təni qılışıbdı. İkinci günü peşin vaxtı bilən əqıl parasətki işinidğan birinci dost önkür içidigi yoğan bir taşının tekigə nurğun ümçünün kirib ketuatqalıqını körüb bu yerdə çoxun bir nərsi bar dəb hüküm qıbdı. İşçalıq işinidğan ikinci dost taşını yötkigən işkən Astıdan yağlıq orab kömülgən yoğan bir nan çıxıbdı. Nanı üşkü bülüb yeşibdi. Üç dost yavatqan nan qıtıdın yaltırab turğan bir danə güherini tipibdi. Patişah üçüncü günü üç dostunu aldığı çağırıbdı. Onlardan önkürdü nimilərini körgəldikini sorabdı. Üç dost körgəllərini bir-birləb sözləb beribdi. Patişah onlarga. Birinci dost əql parasətini işıq salğaş, taş astıdı kömülgən nərsini bayqıqan. İkinci dost işçan bolğaşqa taşını yötgəb nanını tapqan. Üçüncü dost nanının təliyi bolğaşqa nan işçidikiri göhərini tipib çıqan. Qını eytib yıqınla, mubada əql parasət, işçallıq, təqdir birləşməsə aşındaq bolarmidi? Dəbdu. Üç dost patişahının adil hükümügə qayıl bopdu və qaytıdın itbaqlaşıb bir-birigə sadaqat mən bulub dünyadın ötübdü. Aramızda şündaq kişilər bar ki, ular özünün əxligə ya ki işçalıqıqa bək işinib gedib, porsət təqdirini çətki qaqıdı da tezlə məqlub dərvasını çıqıdı. Undaqlarqa dəydiğinimiz şü ki, Sənin əxli qabiliyyətin hər qancı yuqur bolğan bilən, əxlini cari qıldırdığan fırsat və hərəkət erişə almasan, o yanıla ölük nərs xalas. Bu hikayəni Cənubi Avstraliya Uyğur Dil Məktəb oxuduqçuları huzurunlağa təyərlədi. Davamını kiyin qıtımlıq anlatışımızdan anlığa istilə. Xeyr xoş, yeni bir qıtım görüşkücə aman bulunlar.